Türkiyə-Azərbaycan iqtisadi əməkdaşlığına dair fəaliyyət planının maddələri açıqlanıb. Kanal 13 Modern AZ istinadan xəbər verir ki, burada Azərbaycanın işğaldan azad edilən bölgələrində əməkdaşlığa dair prioritet fəaliyyət planları da yer alıb, həmin maddələri təqdim edirik. Azərbaycanın işğaldan azad olunan bölgələr ilə bağlı ortofoto xəritələrinin hazırlanması məsələsində texniki dəstəyin göstərilməsi, Azərbaycanda və işğaldan azad edilən bölgələrin yenidən inşasında Türkiyənin ağıllı şəhər təcrübələrinin bölüşülməsi və bu sahədə əməkdaşlıq edilməsi, işğaldan azad olunan bölgələrdəki abidələr üçün mümkün layihə sənədlərinin hazırlanması, eyni zamanda bərpa konservasiya işlərində texniki və maliyyə dəstəyinin göstərilməsi, işğaldan azad olunan bölgələrin yenidən əkinçilik üçün əlverişli hala gətirilməsi istiqamətində əməkdaşlıq edilməsi, işğaldan azad olunan bölgələrdə yaşıl enerji konseptinin həyata keçirilməsi üçün əməkdaşlığın aparılması, ortaq radiometrik və radioloji araşdırmaların aparılması, yenidən qurma işlərinin maliyyələşdirilməsi ilə bağlı texniki dəstəyin göstərilməsi. Qeyd edək ki, siyahıda yer alan planlamalar 2021-2025-ci illəri əhatə edir.